Gürcüstanı aksiyalar bürüyüb. Zugdidi şəhərində etiraz aksiyaları keçirilir. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, rayon administrasiyasının binasının qarşısında keçirilən aksiyada polislə etirazçılar arasında toqquşma baş verib. Etirazçıların əsas tələbi keçmiş prezident Mikhail Saakashvili'nin həbsdən azad edilməsidir. Aksiya iştirakçıları administrasiya binasına daxil olmaq istəsələr də polis buna imkan verməyib. Gürcü arzusuna söz vermişdi ki, onlar özlərini Samerqrelo və Zugdidi də rahat hiss etməyəcəklər. Onlar hər yerdə müqavimət ocaqları ilə qarşılaşacaqlar deyə Vahid Milli Hərəkat Partiyasından olan deputat Ani Çitlidzə deyib. Onun sözlərinə görə hər gecə bütün administrativ binaların qarşısında miting keçiriləcək. Rəqiblərinə rahatlıq verməyəcəklər.